ideal yaş fərqindən danışmışıq. Baxaq. Yaş fərqi heç olmasa 8 il, 5 il. Yəni sevgi olanda ona da güzəşdə getmək olar. 17 yaşında bir qız dərs oxumalı, ümumiyyətlərə getmək haqqında düşünürsə, cəmiyyətin mənəviyyətində boşluqlar var. Kişi qadından böyük olmalıdır. Məncə 3-4 yaş olsa daha yaxşı olar. Aralarında böyük yaş fərqi olanların nikah statistikası artmaqdadır. Əsasən, kişilərin yaşının qadınlardan xeyli çox olduğu müşahidə olunur. Yaş fərqi barədə konkret meyar olmadığından ekspertlər sırf təcrübəyə əsaslanırlar. Tədqiqatlar və təcrübə onu göstərir ki, böyük yaş intervalından sonra, bəlli bir böyük bir interval olanda ailələr heç də xoşbəxt olmur. Ona görə ən ideal yaş 5-6 yaş həddində olmalıdır ki, yəni orta statistik sağlam dayanıqlı ailənin əsası qoyusun. Cütlüklər arasında böyük yaş fərqinin olması bu psixoloji travma ilə və yaxud da sonuçda evlilikdə münaqişələrlə bitə də bilər. Amma bəzi hallarda istisnaların da olması qaçılmazdır. Ki, cütlüklər arasında ilkin növbədə yaş fərqi 4 yaş, 4 ay və yaxud da 5-6 il yəni fərq ola bilər. Müşahidələr göstərir ki, qızların əksəriyyəti yaşı 30-dan yuxarı olan bəylərlə evlənməyə üstünlük verir. Amma bu da uğurlu seçim olmaya bilər. Ümumiyyətlə, yaş intervalı yaş faktoru məsələsinə iki aspektdən yanaşmaq olar. Bir fizioloji yaş var, bir də psixoloji yaş var. Elə gənclər var ki, açıq etiraf etməklər. 35-40 yaşında oğlan ola bilər, ancaq o 18 yaş oğlan düşüncəsində ola bilər. Rəqəm heç də hər şeyi demir. Kişilər bəzən 25 yaşında belə özlərini sübut etmiş ola bilərlər. Özlərini, iş həyatlarını, gəlirlərini, daxili yaş dövrü onu daha böyük ola bilər. Oturduğu ortamda cəmiyyət özünü sübutu və bu ailəyə artıq hazır olub gözəl ailə sahibi ola bilər. Cütlüklər arasında yaş fərqinin 5-6-dan daha çox olması bir sıra problemlərə yol açır deyə psixoloqlar qeyd edirlər. Yaşı böyük bəy artıq yaşı kiçik xanımdan öndə müəyyən yaş dövrünün dövrlərini atlatıb keçmişdir. Gənc xanım aktiv həyat yaşamaq istədiyi halda yaşı böyük bəy artıq bu həyatı yaşadığı üçün onuncu maraqlı olmaya bilər və burada istəklər üst-üstə düşə bilmədiyi üçün ailədə münaqişələrin və fikir ayrılıqlarının nəticələnə bilər. Böyük bir interval olanda ailələr heç də xoşbəxt olmur. Qadınların fizioloji yaşı ilə kişilərin fizioloji yaşının arasında bir disharmoniya yaranır və burada tələbatlar təmin olmadıqda və bir sıra tələbatlar, psixoloji, mənəvi və digər tələbatlar təmin olmadıqda və disharmoniya yaranır və nəticədə bu boşanmalar üçün əsas verir. Məlumat üçün qeyd edək ki, Azərbaycan qanunvericiliyində qadın və kişilər üçün nikah yaşı 18-dir. Üzürlü səbəblər olduqda nikahın bağlanma müddəti müvafiq icra hakimiyyəti orqanı tərəfindən bir yaş azaldıla bilər. Belə, maraqlı məsələdir, müzakirəyə açıqdır, fikirlər müxtəlifdir, bəziləri deyir ki, 7, 8, 9 yaş, bəziləri deyir yaşın fərqi yox, bəziləri deyir 5 yaşı keçməlidir bu məsələdə.